Xəstələri sadəcə bir neçə saat ərzində öldürə bilən tropik xəstəliyi olan vəbaya yoluxma hallarının ilin əvvəlindən etibarən xeyli artıb. Ümumdünya Səhiyyə Təşkilatının məlumatına görə 2024-cü ilə qədər ölümcül bakterial infeksiya olan vəba xəstəliyinə təxminən 40.900 yoluxma qeydə alınıb. Bir çox ölkəni əhatə edən epidemiya Amerika, Cənubi Şərqi Asiya, Şərqi Aralıq dənizi və Afrikanın 17 ölkəsində 775 nəfərin ölümünə səbəb olub. Ümumdünya Səhiyyə Təşkilatı xəbərdarlıq edib ki, vəbanın yayılmasının qarşısını almaq səyləri vəba peyvəndlərinin kritik çatışmazlığından təsirlənir. Qeyd edək ki, keçən il Ümumdünya Səhiyyə Təşkilatı vəbanın qlobal dirçəlişini ən yüksək təsnifatı olan 3-cü səviyyəli fövqəladə vəziyyət elan edib.